Ümumi TV izleyiciləri, biz bugün Bakı şəhəri, Əhmədli qəsəbəsi, Telin 18 adı yerləşən Bəyliyeva Zəminə Əlişan qızının evindəyik. Zəminə xanım öz səhətində problemi olduğu üçün Ümumi TV-yə müraciət edib. Gəlin görək, Zəminə xanımın problemi nədir və biz ona kömək edə biləcəyikmi? Zəminə xanım öz səhətində olan problemini Ümumi TV-yə müraciət edərək bildirmişdir. Biz də Ümumi TV olaraq gəlmişik Zəminə xanımın yanındayıq hal-hazırda. İnşallah ki, Ümumi TV-yə müraciət edibsə, ümidi yerdə qalmaz. Biz də Ümumi TV olaraq Zəminə xanıma kömək edərik. Salam Zəminə xanım. Salam. Probleminiz nədir səhətinizdə? Problemim ayağımdır, yəni ayaqlarımdır ikisi. Çanaq problemi var. Üç ildir belə müalicə aldım. İndi uje pisdir, yəni yerimə qabiliyyət itirirəm. Çox əziyyət çəkirəm, yəni. Son ümidim siz idiniz deyə sizə müraciət elədim ki, bəlkə bir kömək oldu. Ayaq sürtünübdə dizdə də problem var, o yiyintidir də, qırıldaq yiyintisi var da, yəni onu həkimlərə müraciət elədim. Müalicələr çox aldım, əziyyət çəkirəm, yəni. Necə ilə bu əziyyətlər, bu xəstəliyinizlə bağlı? Xəstəliyimlə bağlı vaxtında əməliyyatlar olunmuşam bu son 3 ildə. Bu son 3 ildə çanağım mənə çox incitdi, yəni qığıldaq yiyintisi vardı deyə malicalar olurdum, fizioterapiya aldım. Yəni belə deyək, dəridən qabıqdan çıxdım, əziyyət çox çəkdim ki, bəlkə bir xeyli olar, amma olmadı yəni. Olmadı, son həkim mənə dedi ki, yəni əməliyyatda da ki, demişsiniz. Çox, yəni, pul istəyir. Hansı həkimlər yanında olmuşsunuz? Hansı diagnozları qoyublar? Diagnoz qızıldaq yiyinti qoydu. Həkimdə oldum. 2 ay müddətində dedi, yəni ki, əməliyyat olunmalısınız. Onu bilmədim, yəni qaldım. Yerimə qabiliyyətini itirirəm, yəni belə kastellə gəzirəm, rahat yeyə bilmirəm. Yəni, belə çox çətinlik çəkirəm, yəni. Neçə ildir bu xəstəlikdən əziyyət çəkirsiniz? Xəstəliyimdən 3 ildir əziyyət çəkirəm. Travmatologiya xəstəxanasında orada əməliyyat elətdirdim. Son 1 ildə əməliyyat olundum dizindən. Yəni nəticə vermədi. O malicə ala-ala, yəni məcbur qalıb başqa həkimə getdim. Heç bir güvənə getdim. Rəşad doktor Zeynalov onun yanında oldum. O mənə əməliyyatı dedi, yəni bu əməliyyat olunmalıdır, çanağımda əməliyyat olunmalıdır. Dizimdə də olundum, amma dizimin heç bir nəticəsi olmadı, indi çanağımda problem çox incidir məni. Yəni, belə deyək, qarışıb dizlər, 2 diz, 1 çanaq qarışıb. Ona görə də mən, Rəşad doktor mənə dedi ki, siz əməliyyat olunmalısınız, 2 aya gəlin. 2 ayda uca neçə vaxtı keçib. İmkan olmadığından üz tuta bilmirsiniz. Bəli, həkimə gedə bilmirəm, yəni imkanım olmadı düzdür, o imkansızlıqdan qalmışam, indi də çox əziyyət çəkirəm. Xərci 8000-dir belə, yəni qığıldaq, ora plastik aparat qoyurlar da qığıldaq üçün. Onu demişdilər, son həkim onu dedi mənə, çünki çarə yoxdur. Son onu dedilər, orada imkan yoxdur, yəni mən təkəm. Atam, anam, Allah rəhmət eləsin, rəhmətə gediblər, yəni qalmışam belə Allah ümidinə, dost qalış ümidinə, köməkli eləyirlər, sağ olsunlar. İndi belə o qədər bula da imkanım yox deyim, yəni çox buldur, yəni o az bul deyil, mənim üçün şəxsən çox böyük buldur. Üzümü tutub imkanlı şəxslərdən imkan istəyirəm, xalqımdan kömək istəyirəm. Yəni, özüm kürədə qalıram, imkanım heç cürə yoxdur, o qədər məbləğ əldə edəyim, əməliyyat olunmaq üçün. Onu görə də xalqımdan kömək istəyirəm, hər bir kəsdən. Allah razı olsun, kim kömək eləsə, Allah köməkləri olsun. Üzümü tutub ancaq bunu istəyirəm, valla sağ olsunlar, kömək eləsinlər. Çünki mən də əvvəlki kimi yemək istəyirəm, işləmək istəyirəm, ehtiyacım var yəni, xahiş edirəm xalqımdan mənə kömək olsunlar. We'll be right back.